Dinleyen herkese selamlar. Fıkçalar mevzusundan devam edelim. Özellikler başlığı. Burada ne görüyoruz? Birim bir fcx'de ftcx fonksiyonu veyahut da fog dediğinde çok var. Bunun tersi gof da var. Bu tip verilebilen fonksiyonların hesaplanması gördüğümüz tipler. Cüt ve teç fonksiyonu. Ne cüt ne teç fonksiyonlar. Fonksiyonun tersi gördüğümüz burada. Hepsi dümen 1x'den çok az verilir. Ve fonksiyonun artması ve azalması. Bu dört başlığımız hakkında danışar sırayla. Yani birinci başlığımız ilk önce verilen bu tip misallar necə işlenir? Bəzən göstərə görümləri fog, gof kimi karşımıza çıxır. Nümunələr verdim. Həmin nümunələri biz burada necə həll edəsik onu göstərməyə çalışaq. Burada nə görürük birincisində? İlk bu hissədə. Burada görürük f-də c funksiyasını yaz. Bəzən dediğim kimi fog kimi də yazılır bilər. Və ya f-də c funksiyasını yazaq. Necə yazasıyır? F funksiyası gx yaz o deməkdir ki f-in x-inə c funksiyasını qoyaq. F-in x-inə. F-in x-i haradadır? Burada. Bu hissəyə c funksiyasını yazırıq. C funksiyası dediyimiz hissə də budur. Yəni 5 ördəzi açırıq. X plus 2 ördəzi bağlandı. Tamam deyirik. Çıx 1. Qalan 1 də yazırıq. Bunu hesablasaq. Ördəzdən vurub açırıq. 5x plus 10 minus 1 5x minus 9 bu şəkildə. Çox bəsit bir belə deyə, işləmdir. F funksiyasına gx yazmaq demək, gx gördüyümüz nədirsə, hansı funksiyası onu f-dəki x-in yerinə yazmaq mənasına gəlir. Fog kimi də yaza bilərlər, f-də gx kimi də yaza bilərlər. Gəlin, eyni şeyi tərsdən edək. G funksiyasına burada nə deyir? Fx-i yaz. Biz bildiyimizə görə g funksiyasının x-i haradır? Buradakı x-dir. Bu x-in yerinə f funksiyasının, yəni 5x-1-i yazmamız lazımdır burada. G-də fx-i yazmaq bərabərdir. Gx-in x-inin yerinə 5x-1-i yazırıq. Üstə gələn 2 davamında. Gx-in davamında üstə gələn 2 görürük. Burada onu da yazırıq və hesablayaq. 5x-1 bu şəkildə. Digər sualda digər sualımızda nə var? Fərqli bir nümunə. Hx funksiyası, gx funksiyası yəni gördüyümüz 2 funksiya verilir. F-də hx-i yaz. Yəni f-dəki x-imiz gördüyümüz bu x kvadratın x-inin yerinə hx-i bunu yazmamız lazımdır. Yəni f hx bərabərdir. X-in yerində yazdığımda görə mörtəzi açıram. Hx-i yazıram. 2x-3 bağla mörtəzi üstünə kvadratı qoy. Bərabərdir. Kvadratı açsaq 4x kvadratı çıxılsın. Orta hissədə hasilin 2 misli nəzərə alsaq 12x plus 2-ci hissənin kvadratı bu funksiya almış olar. Tərsini nəsə H-da fx-i yaz dediyini nəzərə alsaq. H-da haradadır x? Bax, tam burada. Bu x-in yerinə x kvadratını sadəcə yazmaq lazımdır. Yəni, x kvadratı dediyimiz fx deməkdir. 2 vur x kvadratı. Daha doğrusu, bildiyimiz kimi vurmanı yazmırıq. 2x kvadrat. Çıxır 3. O qədər sadə. Və sonuncu nümunəmizdə hesablamanı aparaq. Burada nə görürük? F funksiyasına gx funksiyasını yaz. Burada g funksiyasında f funksiyasında x iki yerdə görürük. Burada və burada. Bura g funksiyasının, yəni x plus 1-i bu x-in və bu x-in yerinə yazmalıyıq. Yəni f gx-in mənası o demək ki, x-dəki, f-dəki x-lərin yerinə bu və alt-dəki x-in yerinə g
G funksiyonunu yaz. 3 parantez açılır. X plus 1 ve aşağıda x plus 1 çıx 1. Davamını yazsak bərabərdir. Üstü açılmış eləsək 3x plus 3. Aşağıda da 1'leri götürsək x tabarıq. Bu şəkildə. Diğer bunu da artık siz yazarsınız. Sadə bir misal. Yazdıqlarımıza baxası olsaq. Bu şəkildə. Bir hesablama. Bu birinci başlığımız idi. Bu ilk başlığımız idi. Gördüyümüz kimi sadədir. İlk başlığı. Demək olar ki, gəlcək bir şey yoxdur. Gəldi ikinci başlıq. Güd, dək, nə güd, nə dək. Deməli, burada bir neçə nümunə görürük. Həmin nümunələr üzərində danışaq. Güd funksiya, dək funksiya, nə güd, nə dək funksiya. Ümumiyyətlə, mən daha çox bunları bu şəkildə eləməyə çalışıram. Əsl qaydası ilə danışsaq, x, mənfi x verib yoxlamaq lazım və nəticəyə görə danışmaq lazımdır. Amma konkret ədədlərlə də danışıb bunu biz hesablaya bilərik. Güd funksiyadır, dəkdir və ya nə güd, nə dəkdir. Ümumiyyətlə, güd funksiyanın, t funksiyanın da bir belə deyək, formulu var. Həmin formulu burada qeyd etsək. Fx, daha doğrusu f mənfi x bərabərdir fx-ə. Bu yazılış güd funksiyanı ifadə edir. Formul deyək. F mənfi x bərabərdir mənfi fx-ə. Bu da t funksiyanı ifadə edən bir formuldur. İndi bizə burada nümunələr verdi. Birinci nümunə, ikinci nümunə və üçüncü nümunə. Daha doğrusu üçüncü artıq bir qayda formasındadır. Yəni, bütün ədədlər güd funksiya hesabı olunur. Bütün ədədlər güddür. Sabit funksiyalar güd funksiya kimi qəbul olunur. Birinci və ikincidən danışsaq. Ümumiyyətlə, bir funksiya haradan bilirik ki, güd funksiyadır, yoxsa tək funksiyadır və yaxud da üçüncü bəndə aiddir. Nə güd, nə tək. Ən yaxşısı, müsbət 2 və mənfi 2-ni x-in yerində yoxlamaqdır. Yoxlayaq. F2 bərabərdir x-in yerinə 2 qoymaq mənasına gəlir bu F2. Burada x funksiyamız birinci funksiyana qeyd edirik. X kvadrat, yəni 2-nin kvadratı. Və nə edər? 4. İndi mənfi 2-ni yazsaq, mənfi 2-nin kvadratı. Bu da 4 edər. Deməli, belə bir qaydamız var. Biz əgər bir funksiyada eyni ədədin, müsbətini və mənfisini yazıb yoxlasaq, aldığımız qiymətlər birinci olaraq eynidir və işarələr də eynidirsə, deməli, bu güd funksiyadır. Gördüyümüz kimi hal-hazırda bizim hesablamamızdan güd funksiya olduğunu gördük. Eyni ikinci gördüyümüz misalda da yoxlaya bilərik. F2-ni yoxlayaq. Burada, yəni bu funksiyada yoxlayırıq. 2 üstü 4, minus 4. 2 üstü 4, 16 edər. Üstünə 4 gəlsə, 20 edər. F mənfi 2-ni hesablasaq. F mənfi 2-nin üstü 4, minus 4. Güd dərəcədən olduğuna görə müsbət 16, minus 4-dən 20 aldıq. Baxın, nə aldıq? Hər ikisində qiymət eynidir. Öncə qiymətə baxırıq, sonra işarəyə. Əgər işarələr ya hər ikisində müsbət, ya hər ikisində mənfidirsə, yəni eyni işarələrdirsə, bu güd funksiya qəbul olunur. Ona görə birinci hissədə, birinci və ikinci nümunə həmişə güd funksiyadır. Bəs tə funksiyada necə yoxlanma aparılır? Eyni şəkildə, daha çox 2 üzərində, yəni 2-ni qoyub yoxlasanız daha rahat nəticə ala bilərsiniz. Bir bəzən neytral olur deyə birinə yoxlanırıq. 2 mənfi 2-ni yoxlasanız hər zaman doğru nəticə ala bilərsiniz. Birincisində və ikincisində yoxlayaq. Məsələn, birincisində baxsaq, F2, x-in yerinə 2 qoymaq mənasına gəlir bu funksiyada. F mənfi 2, x-in yerinə mənfi 2 qoymaq anlamına gəlir. Diqqət etsək, öncəliklə qiymətləri eynidir, işarələr əksidir. Bu tək funksiyadır, sadə bir şəkildə. Digər nümunəyə baxaq, bu nümunəyə baxaq. Yəni, 2 və mənfi 2-də yoxlama aparırıq. 2-ni burada kub almamız lazımdır. Yəni 2 kub 8 edər. Mənfi 2-nin kubu mənfi 8 edər. Qiymətlərə diqqət edin. Qiymətlər eynidir. Amma işarələr əksdir. Qiymətlər eyni, işarələr əks olarsa bu funksiya tək funksiya adlandırılır və tək funksiyadır.
Və sonuncu hissəyə baxaq. Bu bölməyə baxaq. Nəcüt, nətək. Burada da iki nümunəmiz var. Eyni şəkildə burada da ikini və mənfi ikini yoxlamamız, yəni eyni ədədi müsbət və mənfisini yoxlayıb qərar vermək olur o funksiya haqqında. Cütmü, təkmi və ya nəcüt, nətək. Birinci ikini, sonra mənfi ikini yazıb yoxlama aparaq. İkini yazsaq bu funksiyadan söhbət gelir. İkinin kvadratı plus 2-dən 4 plus 2 6 edər. İkincisini də təkrar burada daha doğrusu 2-ni və mənfi 2-ni yazsaq, mənfi 2-nin kvadratı plus mənfi 2 bərabər. Mənfi 2-nin kvadratı 4 edər, çıx 2, 2 verdi nəticə. Dikkat edin, nəticələr, ilk öncə nəticələrə baxırıq. Ədədlər eyni olmalıdır. Burada da gördük, eynidir, burada da eynidir və digər misallar. Ədədlər bir, öncəliklə, ədədlər fərqlidirsə, artıq işarəyə baxmağa ehtiyac yoxdur. Bu, nəcüt, nətək funksiyadır. İkinci nümunəmizə də baxaq. 3-ü də yoxlaya bilərsiniz, 4-ü də yoxlaya bilərsiniz, amma qiymətlər çox böyük tutub, şişirdib, böyük nəticə almağa gərək yoxdur. Gerçi burada çox böyük bir şişmə baş vermir, amma yenə qiymət 2 idealdır, hamısında yoxlaya bilərsiniz. Öyrə istəyir, 3, 4, 5-də verə bilərsiniz. Məsələn, 3-ü verək. 3 plus 1, ikinci funksiyadan söhbət gedir. Bərabərdir 4-ə. Eyni ədədin təbii ki, mənfisini verərək yoxlanılır. Mənfi 3 minus 1 bərabərdir mənfi 2-yə. Nə gördük? Qiymətlər fərqlidir. Qiymətlər fərqlidirsə, bu artıq nəcüt, nətək funksiyadır. İşarəyə baxmağa gərək yoxdur. Eyni işarəlidir və ya etsin işarəlidir, dəxil yoxdur. Bu artıq nəcüt, nətək funksiyadır. Burada bir şey də əlavə edək. Ümumiyyətlə, qrafikə baxıb funksiyanın cüt və ya tək olmasını və ya heç birinə aid olmasın, yəni üçüncü bəndə aid olmasın, bilmək olur. Çox sadə bir şəkildə bunu demiş olaq. Tutaq ki, bizim qrafikimizdə, koordinat sistemimizi verdik, x olur, y oxu. Ən sadəsindən bir cüt funksiyanın qrafiki hər zaman y oxuna görə simmetrikdir, y oxuna görə. Məsəl üçün, kvadratik funksiya olan x kvadratının qrafiki təqribən bu şəkildədir. Diqqət etsək, burada bir y simmetriyası var. Yəni, tam ortadan qatlasaq, üst-üstə gəlir. Buna başqa misal da göstərilə bilər. Yəni, bu şəkildə də, məsələn, bu şəkildə də bir qrafik nümunə göstərilə bilər. Y oxuna görə diqqət edin, simmetrikdir. Bu da cüt funksiyanın qrafikidir. Yəni, formulunu düşməyə ehtiyac yoxdur. Qrafikədə baxıb, y oxuna görə simmetrikdirsə, biz bunu cüt funksiya olaraq adlandırırıq. Cüt funksiya. T funksiyada nə var? T funksiya koordinat başlanacağına görə simmetrikdir. Məsəl üçün, kubik funksiyanın qrafiki bu şəkildə bir qrafik təqvindirsə, koordinat başlanacağına nə deməkdir? Məsəl üçün, bir dəfə y oxuna görə bunu simmetri eləsək, bu şəkildə gəlib bu tərəfə düşəcək. Deməli, bir saniyə. Təqribən bu şəkildə deyək, qatlanacaq. Sonra x oxuna görə qatlasaq, gəlib bu hissə bunun üzərinə düşəcək. Bu da bizim üçün simmetriya təşkil edəcək. Belə bir şey deyək, qrafikə baxanda bir düzən olduğu görünür qrafikdə, cüt tək funksiyada. Həmişə bəlli bir düzənə görə qurulur. Mənfi x kubu təqribən deyək, burada da bir görürsünüz simmetriya var. Y-ə görə qatlayıb, sonra x-ə görə qatlasanız bu şəkildə düşəcək təqribən. Sonra bu qatlanıb bunun üzərinə düşəcək təqribən. Təbii ki, bu şəkli biraz daha düzəltmək lazım. Bu T funksiya qrafikidir. Başqa birini də göstərsək, təqribən tutaq ki, belə bir qrafikdən söhbət gedə bilər. Belə bir qrafik. Diqqət etsəniz, məsələn, x oxuna görə birinci qatlasaq, yəni simmetriyəliyəsək, bura düşür. Sonra y oxuna görə buradan tutub çevirsəniz, gəlib bunun üzərinə düşəcək. Bu olur T funksiya. Tək funksiya. Sonuncu bənd, üçüncü bənd, tək nəcüt funksiya. Bu tip funksiyaların qrafiklərində heç bir düzən təbii ki, olmur. Məsəl üçün, bu şəkildə bir qrafik söhbət edə bilər və yaxud da bu şəkildə bir və s. Yəni, qrafikdə bir düzən, bir səliqə yoxdur. Mən bəs şəkildə belə
ifade edebilir. Bu bizim ikinci başlığımız. Neden Allah ikinci başlığı izah idi. Küt funksiya, tək funksiya, nə küt, nə tək funksiya. Üçüncü başlığımız funksiyanın tersi. Burada da bir neçə nümunə verdim. Biz bir funksiyanın tersini necə hesablayırıq, necə tapırıq? Tersi dediğimiz şey f üstü mənfi 1 anlamına gəlir. Bəzən də daha çox bu şəkildə verilir və sual qoyulur. Yəni tersini tap. Tapdığımız ters buna bərabər. Normal funksiya tersi. Üstü mənfi 1-dən göstərilir. Və necə tapırıq? Burada bu yoldan istifadə edə bilərsiniz. Məsələn, daha çox mən istifadə etdiyim yollardan biri. Fx-i götürürəm. Yerinə y yazıram. Bildiyimiz kimi funksiya fx və ya y-nə ifadə oluna bilər. İkisi də funksiya mənasına gəlir. Niyə belə yazdım? Bundan sonra tərsini tapanda belə bir şey eləyəcəm. Buradan sonra tərs tapma başlasın deyək. Y-dən x-in yerini dəyişirəm. X bərabərdir y plus 5 kimi yazıram və bu y-i axtarıram. Yəni bu y-i təhliyirəm, belə deyək. 5-i digər tərəfə atsaq x-in yanına. Gördüyümüz bu forma baş verir. Bunu biraz da düzənli yazsaq, x çıxar 5. Bu və yaxud da bunun önünə belə bir şey də qeyd edə bilərik. Yəni, biraz öncəki bu funksiyanın tərsi bu şəkildədir. Bu. Yəni, x minus 5. X minus 5, x plus 5-in tərsi. Təbii ki, bu daha sadə bir nümunə. Birinci nümunəmizi yazdıq. İkinci nümunəmizdə burayı seçək, yəni burayı seçək. İkinci nümunəmizə baxaq. İkinci nümunəmiz bu. Necə tapırıq? Fx yox, y yazsaq biraz daha rahat hesablama apara bilərik. Fx əvəzinə y yazdım. İndi x ilə y-lərin yerini həmişə dəyişirik. Nə qədər x varsa, təbii ki, burada bir x görürük, yerinə y yazırıq. Bir y-in yerinə də x yazırıq. Yəni, bu şəkildə yerini dəyişirik. Buradan başladı tərs tapma. Bu y-i axtarmağa başlayırıq. 7-ni digər tərəfə atsaq və y-i tapsaq, y-i digər bu başa gətirdim. X plus 7 böl 4. Bəli, bu hal-hazırda aldığımız bu isə bu ikinci sualın tərsidir. Üçüncü nümunəmizə gələk. Yenə y bərabər yazıram. X plus 3. Bu arada bəzən tapdığımız tərs funksiyayla eyni ola bilər. Bunda da təbii ki təcrübələnməmək lazımdır. Ola bilir bəzi funksiyaların tərsi özünə bərabər ola bilir. Ne edirik? Gördüyümüz 1 və yuxarıdakı 1, aşağıdakı 2-ci x-in yerinə y yazırıq. 1 y-in yerinə də x yazırıq. X bərabərdir. Y plus 3 bölünsün 2 y çıxaq 1. Sonra başlayırıq. Tapmağa belə götürsək, bu bölək 1 mənasına gəlir. Çarpaz vursaq, bu isə x-lə, bir də bu y plus 3-lə vursa, deməli, x mərtəzədə 2 y çıxaq 1 bərabərdir. Biri də burayla vursaq, biri saymasaq. Bu şəkildə yazarıq. Sadələşdirsək, 2xy çıxaq x bərabər y plus 3-ə. Y-li nə varsa bu tərəfə alıram. 2xy çıx y. X-i də digər tərəfə. Minus 3. Buradan y-li mərtəzi xaricinə alsam, bu şəkildə bir ifadə alaram. X minus 3. Y bərabərdir. X minus 3 bölək 2x minus 1 kimi hesablamış olaram. Təbii ki, gördüyümüz kimi, biraz önce dediğim funksiyanın tersi və özü bu funksiyanın tersi oldu hal-hazırda. Özünə bərabər oldu. Ola bilər. Yəni, fərqli də çıxa bilər. Eyni də ola bilər. Biz bu şəkildə, yəni gördüyümüz kəsr rasional deyək, yəni bu şəkildə funksiyaların tersini tapanda eyni bu formatdan istifadə edir. Yəni, qayda sabitdir. Hamısında sabit bir qaydamız var. X ilə Y-in yerini dəyişirik. Bütün x-lərin yerinə y-in yerinə də x yazırıq. Sonra hədəfimiz bu y-i tapmaq olur. Yəni, y bərabərdir formatına qədər gətirmək olur. Misal. Və ən sonunda alırıq. Bu da bunun tərsidir. Özünə bərabər ola bilər. Və ən son, dördüncü misalımız. Burada verilir. Bunun tərsini tapsaq. Burada biraz fərqli bir
numune var. Gördüğümüz kvadratik bir ifade. X kvadratı minus 2x minus 3. Önce fx evazine y yazdım. Şimdi buradan başladım. Ters toplama a, x ile y, x'lerin yerine y, y'nin yerine x yazacağım. Kvadratik minus 2y minus 3. Burada böyle bir yoldan istifade edilir. Burada bir tam kvadrat emele getirmeye çalışır. Tam kvadrat nedir? Yani y kvadratı dikkat edin. Plus 2y plus 1 yazsak 3'ten 1'i aldık. Yerde 2 kaldı. Ayırdık. Bu hisseni mürtezi kvadrat için gösterebilirim. Tam bu hisseni. Yani x beraberdi. Y minus 1'in kvadratı minus 2. Herhalde bu hisseni anladık ne dediğimizi. Mürtezi kvadratı. Buradan y minus 1'i hesaplayıp ikini diğer tarafa atsaq. Her iki tarafı köşləsək. Köş altında x çıxaq 2 beraber köş altında y minus 1'in kvadratı. Ne baş verir? Bu hissə köşdən qutarmış olar. Y minus 1 beraberdir. Ama bu hissə köş altında təbii ki qalır. Buradan da y'i tapsaq. 1'i diğer tarafa atarıq. Y beraberdir. Köş altında x çıxaq 2 çıxaq 1. Biraz daha sırayla yazsaq. Yəni bu şəklə yazsaq. Y bərabərdir. Y hər zaman sol tərəfə alsaq. X çıxaq 2 çıxaq 1. Bu bizim hal-hazırda tapdığımız funksiyanın tərsi olmuş olur. Yəni bu funksiyanın tərsi gördüyümüz kimi burada tapdığımız misaldır. Kvadratik şəkildə əgər verilərsə bizə bu şəkildə yoldan istifadə edirik. Gördüyünüz kimi bu formatda tapırıq. Bu da tərsin tapılması. Təbii ki bizim önümüzə daha çox birinci, ikinci, üçüncü tiplər daha çox çıxır tərs tapmada. Çox az sayda gördüyümüz son kvadratik formada verilmiş funksiyanın tərsinin tapılması çıxa bilir. Onu da artıq diqqətlə izləyib burada gedişatı özünüzə bir neçə önünüzə çıxan nümunəni işləsəniz, çox rahat şəkildə başa düşəcəyiz bir qayda olacaq. Baxaq indi. Son başlığımız, dördüncü başlıq, funksiyanın artması ve azalması. Təbii ki, burada biz çox dərin yox, sadə üzdən bir araşdırma aparırıq bir funksiyanın artması ve azalması haqqında. Funksiyanın artması ve azalması daha çox törəmə mövzusunda araşdırılan bir hissədir. Ama biz sadə şəkildə bir funksiyanın artma azalması necə yoxlaya bilərik? Burada onu deməyə çalışırıq. Ümumiyyətlə, funksiyanın artması məntiqi bu şəkildədir. X-in müsbət istiqamətində, yəni x-in qiymətləri artan istiqamətdə veriləndə funksiya yoxlanılır. Məsələn, x bərabərdir 2, sırayla götürsək 3 qiymətlərində funksiyanı yoxlayırıq. Yəni, x-in qiymətləri böyümə ardıcılığında 2, sonra 3. Tərsi yox, məsəl üçün. 3, 2 yox. Gördüyümüz kimi 2, 3, 3, 4, 5, 6 bu şəkildə. Yəni, böyümə ardıcılığında 2 rəqəm götürürük. Və sırasıyla funksiyada yoxlayırıq. Əgər funksiyanın qiyməti böyüyürsə, deməli bu funksiya artan funksiyadır. Əksini azalırsa, deməli azalan funksiyadır. Məsələn, birinci funksiyamızı burada yoxlayaq sırasıyla. Buradan səliqəli yazaraq, deməli x-ə bir dəfə 2 verək. Onda f2-də funksiyamız nə edir? Baxın, birinci funksiyamız 6 vuraq 2 minus 2. Yəni 12 minus 2-dən 14 elədi. İndi x-ə 3 verək. F3-də bərabərdir 6 vuraq 3 minus 2-dən 20 etdi. Diqqət edək. X2-də 14, X3-də 20. X artdı, funksiya da artdı. Deməli, bu artandır. Artan funksiya. İkinci funksiyamıza baxaq. 1 və 2 verək. Fərq etməz. Burada da 1 və 2 vermək. Ürəyim istədi, belə verək, problem yoxdur. Mənfilər də verib yoxlamaq olar, amma təbii ki, biz özümüzü
Çox çətinliyə salmağa ehtiyacımız yoxdur. Hər zaman müsbət və ən rahat qiymətlərlə yoxlaya bilərik. Məsələn, 1 versək. 1 bölü 1, 1 edir. X-in qiymətini artırdım. 2 verdim. F2-də də 1 bölü 2, 0.5 edər. Deyək. Diqqət edin, X-in qiyməti 1-dən 2-yə artdı, amma funksiya 1-dən 0.5-ə azaldı. Deməli, bu X artanda funksiya azalarsa, bu azalan funksiyadır. Sadə şəkildə belə yoxlaya bilərik. Gördüyünüz gibi. 3 və 4-ü də belə yoxlaya bilərsiniz. Məsələn, bu funksiyada da X-ə 1 və X-ə 2 versək, birinci 1 versək, təbii ki, sırayla gedirik. Mənfi 1 plus 7, 6 və 2 versək, mənfi 2 plus 7, 5. Diqqət edin, X artdı, amma funksiya azaldı. Yəni, azalan. Və sonuncuda da yoxlayaq. X-ə, məsələn, 4 və X-ə, diqqət edin, 6. Yəni, artan 2 qiymət verdim. Birinci balaca, ikinci böyükdür. Artma istiqamətində 2 qiymət verdim. F4, 2-də 1 vur. 4, minus 1-dən. Bu qısa gedər. 4-dən 2-də 1. 2 qalar, üstə gəl 1. 3 edər. F6-da 2-də 1 vur. 6, minus 1. Diqqət edin, bunlar qısa gedir. 3, üstə gəl 1. 4. Baxın, x artırdıq. Funksiya da artdı. Deməli, bu artandı. Bu şəkildə funksiyanın sadə şəkildə artan və ya azalan olmasına qərar vermək olar. Bir də bu tip suallar düşür. Artan funksiya üçün hansı böyük, hansı kiçikdir söhbəti? Yəni, bu nə deməkdir? X-in dəyəri 5-dir, X-in dəyəri 2-dir, 2-də 1-dir. Yəni, funksiyanın X-in yerinə 5 qoyuram, 2 qoyuram və 2-də 1 qiymətlərini qoyuram. Burada funksiyanın artan olduğunu bizə deyib. Funksiya artan funksiyasısa, x-in böyük qiymətində funksiya böyük qiymət alacaq. Yəni, düz mütənasiblik məntiqi var. Deməli, ən böyük qiymətimiz funksiyada bu olacaq. Sonra, təbii ki, 2, ən xırdası, ən kiçiyi də 2-də 1. Artan funksiyanın məntiqi budur. X artıqca funksiya artır. Yəni, x-in artması ilə funksiyanın qiymətinin artması düz mütənasib. X böyüdükcə funksiya da böyük. Deməli, ən böyük x qiymətində funksiya ən böyük olacaq. Ən balaca qiymətində funksiya ən balaca olacaq. Amma burada nə yazır? Azalan funksiya deyib. Azalan funksiyada tərs məntiq münasibət var. X-in ən böyük qiymətində funksiya ən xırdası qiymət alacaq, ən kiçik qiymət alacaq. Çünki azalan funksiyada tərslik var, tərs mütənasiblik var. X-in ən balaca qiymətində 2-də 1-də funksiya ən böyük qiymətini alacaq. Elə məsəl üçün, burada da yoxlaya bilərsiniz. Burada 2-də 1 yazsınız, tərsdən 2 edər. Amma digər qiymətlərində 1 böl 5, 1 böl 2 edər. İkisi kəsir. Ən balaca qiyməti tam ədəddir və böyükdür. Yəni, burada da münasibət bu şəkildədir. Funksiyanın artması və azalması ilə bitiririk mövzumuzu. Xüsusiyyətlər və ya özəlliklər deyə bilərik. Bu arada, sualları olan və ya ekstradan nəsə soruşmaq istəyən olarsa, təbii ki, alt hissədə qeyd edə bilər. Abunə olmayı unutmayaq. Və dediyim kimi, təbii ki, əlavə sual olan yorumlara yazıb suala cavab ala bilər bir sonraki dərslərdə. Biz burada funksiyanın deməli, özəlliklərini və ya xüsusiyyətlərini anlatmağa çalışdıq, izah etməyə çalışdıq. Bir sonraki dərsdə diğer başlıqla devam edərik. Hər kəsə təşəkkürlər.